Çox hörmətli Eldar müəllim, təşəkkür edirəm mənə də söz verdiyinizə görə. Çox hörmətli Adilcan Mametkayimov, çox hörmətli Alişir Kadirov və bizim Özbəkistanlı olan həmkarlarımız, kollegalarımız, hamınızı salamlayıram. Və fürsətdən istifadə edib Eldar müəllim, sizə xüsusi təşəkkürümü ifadə edirəm ki, sizin rəhbərliyiniz altında Azərbaycan, Özbəkistan parlamentlər arası dostluq qrupu sözün həqiqi mənasında böyük bir inkişaf yolu keçib və Azərbaycan, Özbəkistan arasında o dostluğun daha da möhkəmlənməsinə bax sizin rəhbərlik etdiyiniz bu qrupun xidmətləri böyükdür və şəxsən buna görə də sizə deməli öz təşəkkürümü ifadə edirəm. Və hörmətli bizim Özbəkistanlı olan dostlarımıza və qardaşlarımıza belə bir sirri də açmaq istəyirəm ki, Azərbaycan parlamentində 100-dən artıq, səhv eləmirəmsə 105 dostluq qrupu var. Amma inanın ki, bu 125 deputatın hər biri istəyir ki, iki qrupda xüsusilə təmsil olunsun. Onlardan biri Azərbaycan-Türkiyə dostluq qrupudur, biri də Azərbaycan-Özbəkistan dostluq qrupudur. İndi hörmətli Eldar müəllim söylədi ki, Azərbaycan-Özbəkistan dostluq qrupunda 32 nəfər bizim deputatımız təmsil olunur və deməli biz də şanslılardanıq. Bizim də bəxtimiz gətirir, biz xoşbəxtik ki, bu dostluq qrupunda üzvləriyik. Və hörmətli Musa müəllimin də o fikrindən tam şərikəm ki, bizim xalqlarımız dost, dövlətlərimiz dost və ən unikal vəziyyətdir ki, bizim prezidentlərimiz də dost və qardaşdır. Yəni bunu tarixdən, həm də uzaq tarixdən yox, elə bugünkü tariximizdən biz çox gözəl bilirik ki, çox gözəl fərqindəyik ki, bəzən eyni dinin, eyni dilin, eyni mədəniyyətin daşçısı olan, eyni kökənli iki xalq arasında düşmənçilik yaranır. Nəyin sayəsində? Elə dövlət başları düşmən olanda xalqlar və dövlətlər də düşmən olur. Amma bizim unikallığımız ondadır ki, bizim kökümüz bir, dinimiz bir, əqidəmiz bir və eyni zamanda dövlət başçılarımız bir-birinə dost qardaş deyir. Bəli, bu günlər tam məsuliyyəti ilə söyləyirik ki, Azərbaycan prezidenti cənab İlham Əliyev və Özbəkistan prezidenti cənab Şavkat Mirziyoyev dost və qardaşdırlar. Və bizim münasibətlərimizin bu yüksək səviyyəsində bu iki böyük şəxsiyyətin müstəsna xidməti var. Eyni zamanda onu da söyleyeyim ki, 2024-cü ilin 23 avqust tarixindən Azərbaycan və Özbəkistan həm də müttəfiq dövlətlərdirlər. Müttəfiq və yadındadır, müttəfiqlik münasibətləri ilə bağlı Daşkənd şəhərində, Özbəkistanın bu gözəl paytaxtında o tarixi əhəmiyyətli sənəd imzalanarkən Azərbaycan prezidenti cənab İlham Əliyev söylədi ki, biz bugün tarix yazdıq və Azərbaycan-Özbəkistan arasındakı bax bu tarixi imzalanmış sənəd münasibətlərimizdə yeni bir səhifə açmadı. Dedi, bu münasibətlərimizdə yeni bir kitab oldu. Axı səhifə kitabın içində olur da, amma bu özü artıq kitabın özüdür. Belə qiymət verdi. Və eyni zamanda Özbəkistan prezidenti çox hörmətli Şavkat Mirziyoyev həmin o müttəfiqlik haqqında sənəddən danışarkən qeyd elədi ki, Özbəkistanın müttəfiq olduğu dövlətdən sayı da çox deyil. Çox deyil. Amma qısa müddət ərzində biz Azərbaycanla münasibətləri elə səviyyə çatdırdıq ki, və ondan yüksək səviyyə yoxdur. Bu günləri biz fəxarət ilə qeyd edirik ki, Azərbaycan və Özbəkistan dövlətləri müttəfiq dövlətlərdirlər, strateji müttəfiq dövlətlərdirlər və fundamental məsələlərdə bizim mövqeyimiz üst-üstə düşür. Bizim ən böyük problemimiz Qarabağ problemidir. Onun beynəlxalq hüquq çərçivəsində öz həllini tapmasında, bizim haqq işimizin müdafiə edilməsində həmişə Özbəkistan dövləti, Özbəkistan xalqı, Özbəkistan prezidenti Azərbaycanın yanında olub. Bu müharibə dövründə də belə idi və müharibədən sonraki dövrdə də bilirsiniz ki, ilk bizim üçün qardaş dövlət Özbəkistan oldu ki, Füzuli şəhərində deməli bir məktəbin Ulukbek, Mirzə Ulukbek adına bir 960 nəfərlik bir məktəbin əsasını qoydu, onu tikdi və bu böyük töhfə idi. İndi Qarabağda tikiş fabriki Özbəkistanın açdığı tikiş
fəaliyyət göstərir. Bunlar hamısı unikal hadisələrdir və hörmətli Günah hanımefendiyə də bizim əziz dostumuz Azərbaycan-Özbəkistan münasibətlərinin mədəni sahədəki uğurlarını diqqəti cəlb etdi. Doğrudan da siyasi diyalog yüksək səviyyədə, iqtisadi əlaqələrimiz və potensialımız olduqca böyükdür. Eyni zamanda bizim mədəniyyətlərimiz arasında diyalog və mədəni əlaqələrimiz də çox sürətlə inkişaf edir ki, bu da bizi olduqca sevindirir. Mən də o fikri dəstəkləyirəm ki, Xivə şəhərində yüksək səviyyəli Azərbaycan və Özbəkistan parlamentarının birinci forumu oldu. İkincisi inşallah Bakıda olar, biz yenidən birlikdə olarıq və hörmətli Eldar müəllim, sizin də iştirakınızla, sizin də bu prosesdə rəhbərliyinizlə biz böyük məmnuniyyətlə bu tədbirləri keçirərik və sonunda biz parlamentimizin sədri Sahibə xanıma da təşəkkür edirik ki, o hər zaman Azərbaycan parlamenti ilə Özbəkistan parlamenti arasındakı əlaqələrin inkişafına böyük töhfələr verir və hər zaman bu prosesi dəstəkləyir. Bir daha təşəkkür edirəm. Katta rahmat, katta teşekkür. Müttefiklik münasebetleri hakikaten hem Özbekistan ve Azerbaycan arasında juda ham mustahkam. Bunu yakın tarihte ko'rish mumkin. Masalan, bundan 10 yillar oldin Markaziy Osiyoda qardosh davlatlar, Turkiy davlatlarning orasida ham iqtisodiy, ham siyosiy munosabatlar qanaqa keskin bo'lgan bo'lsa, Prezident Shavkat Mirziyoyev siyosati qarindoshlarni bir dasturxon atrofiga biriktirib, Markaziy Osiyoni bir tinch mintaqaga aylantirib, do'stlik mintaqasiga aylantirib, qanday bu muvaffaqiyatga erishilgan bo'lsa, Prezident İlham Aliyev tomonidan ham Kavkazlarni qonli bir yarasi bo'lib turgan Qorabog' masalasida adolatli yechim, adolatli harakatni amalga olib kelib, butun Kavkazlarda tinchlikni ta'minlash uchun juda katta bir siyosiy tashabbus ko'rsatganliklari, ikkita buyuk liderni o'z mintaqalarida tinchlik va totuvlik uchun qilgan katta siyosiy harakatlari va siyosiy irodalarining yaqin namunasi va bu ikki davlatning muttafik sifatida bugungi notinch dunyoda, butun dunyoda namuna bo'layotganliklari biz parlamentarlar uchun albatta juda katta ishlash imkoniyatlarini yaratadi. Biz O'zbekiston va Ozarbayjon parlamentarlari sifatida xalqlarimizga namuna bo'lib, davlatlarimizni, xalqlarimizni shundoq ham yaqin bo'lgan qondoshlik munosabatlarini yanada rivojlantirishimiz va kelajak avlodlarimizga to'g'ri namunalar berishimiz, mustahkam birlik va birodarlikni rivojlantirishimiz juda ham muhim. Eldorga o'ylaymanki, bizni albatta ikkinchi parlamentlararo yig'ilishimiz juda ham samarali o'tadi, kun tartibi juda ham keng bo'ladi va davlat rahbarlarimizni o'zaro mustahkam do'stlik munosabatlari kabi parlamentlararo munosabatlarimizni ham eng yuksak saviyaga Xudo xohlasa birgalikda olib chiqamiz. Sizni tajribangiz, sizni siyosiy arbobligingiz, sizni biz uchun ham namuna bo'ladigan katta bir siyosiy faoliyatingiz albatta bunda biz uchun katta yo'l ko'rsatadigan bo'ladi. Çok sağ ol Adizələrə, çox təşəkkür edirəm. Bu günkü görüşdə oradan da çox yaxşı, yüksək səviyyəli